Rüstəm Muradov da Ermənistanla sərhədə gəldi. Videonu izləməzdən əvvəl kanalımızın beynəlxalq miqyasda təbliğatına dəstək olmaq məqsədi ilə abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan-Ermənistan sərhəddindəki vəziyyətin həlli ilə bağlı mayın 13-də başlayan danışıqlar bugün Qarabağdakı Rusiya sülh məramlı kontingentinin komandiri Rüstəm Muradovun iştirakı ilə davam edir. Sputnik Ermənistan xəbər verir ki, bu barədə Goris icma rəhbərinin müavini Menua Ofsepyan məlumat verib. Onun sözlərinə görə Ermənistan tərəfdən danışıqlarda silahlı qüvvələrin baş qərargahının və ilk ordu korpusunun nümayəndələri iştirak edir. Danışıqlar təyin olmuş vaxtda davam etdirildi. Rusiya tərəfdən görüşlərdə Dağlıq Qarabağdakı Rusiya sülh məramlı kontingentinin komandiri Rüstəm Muradov iştirak edir deyə Ofsepyan bildirib. Menua Ofsepyan sərhəddə vəziyyətin dəyişməz olaraq qaldığını da sözlərinə əlavə edib. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Nazirliyi bugün daha bir açıqlama yayaraq, Ermənistanla sərhəddə olan Azərbaycanın azad edilmiş bölgələrində hava şəraitinin mülayimləşməsi ilə əlaqədar Azərbaycanın özünün ərazi bütövlüyü çərçivəsində həyata keçirilən sərhəd mühafizə sisteminin gücləndirilməsi işini davam etdirdiyini, bu prosesin Ermənistanla Azərbaycan arasındakı sərhəd həddini təyin edən tərəflərin hər birində olan xəritələr əsasında həyata keçirildiyini bildirib.